Məzarı Fikrətoğlu ilə yol getdik hal-hazırda. Məzar necəsən? Sağ ol, necəsən? Ara gedirik. Oralar olsun, toyuna gedirik. Bugün kimin toyudur, haradadır? Bugün Bilgə kəndinə gedirik, güzel neçə gündür. Onun gözdeydik, gözdey kəndində, Şuvalan kəndində, Ramanı kəndində. Neçə gündür kəndlərdə subaylarımızın toylarını ifa edirik. Bilgəkdə də gözəl bir toy var. Allah bütün Azərbaycanımıza, bütün regionlarımıza həmişə toylar qismət eləsin. Biz de gelip toylarımızda iştirak edeyim inşallah. Sen nerede de görmeyin, neçen gündür meyle toylardasın. Necədir, Bakı toyları hoşuna gəlir ya yok? Əla, möhtəşəm. Xüsusən Bakı toylarının gözəlliyi öz yerində. Sənin o apardığın o toy məclisi, onun tamam başqa avu havası var da. Pozitiv bir enerji verir də mən bana. Çox necə, sən nəsə toyu da mən okumuşam. Bəli, mənim toyumda da Məzar Fikrətoğlu iştirak edib, qardaşımın toyunda Məzar Fikrətoğlu aparır. Allah övladlarımızın toyunu qismət edir. Amin inşallah. İndi də qardaşın toyuna gəlmiş. Bilgəh kəndi bizə doğma olan kənd, əziz olan kənd. Orxanın toyunda da biz iştirak eləmişik. Bugün qismət oldu, Sərxanın da toyu bizə qismət oldu. Baxıb heyran qalır, əlbət ki, hər yan bir tamaşadır. Güneşenleney subaylarım toyunda, sühme gelen nesledey subaylarım toyunda. Neye güneşenleney subaylarım toyunda, sühme gelen nesledey Serhal Bey'in toyunda. Dilber senin o gülşeni güzarla kurban. 14 geceli ay keçi nüksarla kurban. Anladım ben yeğen, hicri yarıyla gözüm dincelmedi. Sanki taştandı onun kalbi, bir an çevrelmedi.